Rəsmin Paris separatçılara status verilməsində israrçıdırsa, bunu artıq elə Fransa ərazisində də edə bilər. Minsk qrupunun erməni kartı ilə oynayan həmsədrləri bundan sonra öz fəaliyyətlərini Karski adasının statusunu müəyyən etməyə yönəlsələr daha doğru addım olar. Yeni xəbər or, Cənubi Qafqaz regionunda sülhün və əminamanlığın hökm sürməsini qətiyyən istəmirlər. Bu regionun yeni inkişaf perspektivləri dünyada bəzi siyasi dairələrin maraqlarına cavab vermir. Və bu səbəbdən də əllərindən gələn hər şey edirlər ki, Cənubi Qafqazda geopolitik situasiya yenidən gərginləşsin. Cənubi Qafqazı xas məkanına çevirməyə can atan xarici güclərin arasında ABŞ və Fransa xüsusi canfəşanlıq edir. Bu iki ölkənin Ermənistandakı səfirləri bütün diplomatik çərçivələri aşaraq rəsmi İrəvanın təmsilçisi rolunda çıxış edirlər. Halbuki ABŞ və Fransa həm də ATƏT Minsk qrupunun həmsədrləridir. ABŞ və Fransanın Ermənistandakı səfirləri Lin Tracy və Jonathan Lakot hər açıqlamalarında status mövzusunu gündəmə gətirirlər. Hətta rəsmi İrəvan belə status məsələsinin artıq arxivə verildiyi ilə barışıb. Ancaq bu iki səfir hələ də bu reallıqla barışmayıblar və israrla status mövzusunun Minsk qrupu həmsədrləri ilə müzakirə olunmasını tələb edirlər. Və bu həm ABŞ-ın, həm də Fransanın həmsədri kimi fəaliyyətinə kölgə salır. Onu da qeyd edək ki, ABŞ və Fransanın özünün də bəzi oxşar daxili problemləri olmamış deyil. Xüsusilə də Fransa analoji problemlə artıq 10 illiklərlə mübarizə aparmaqdadır. Fransanın tərkibinə daxil olan Karsika adasında müstəqillik uğrunda mübarizə 200 ilə yaxındır ki, davam edir. Və rəsmi Paris Karsika adası ətrafında baş verənləri Fransanın ərazi bütövlüyünə qarşı separatizm fəaliyyəti kimi dəyərləndirir. Halbuki Karsika adasının müstəqillik tələbləri ilə Azərbaycanın Xankəndi və ətraf bölgəsində erməni separatçılarının fəaliyyəti arasında da ciddi fərqlər mövcuddur. Belə ki, ermənilər Azərbaycanın Qarabağ bölgəsində aborigen xalq deyillər. Onlar bu bölgəyə Çar Rusiyası tərəfindən əsasən İrandan sonradan köçürülmüş gəlmələrdir. Ancaq Karsikanın müstəqilliyini tələb edən yerli xalq bu adanın aborigen sahibləridir. Aralıq dənizindəki bu adı dəfələrlə yad edilir Yunanlar, Romalılar və s. tərəfindən işğal olunub. Nəhayət 1755-ci ildə bu adı növbəti dəfə azadlığa qovuşub və Karsika Respublikası elan edilib. Bununla belə Karsika Respublikasının müstəqilliyi uzun sürməyib. Çünki Fransa 1768-ci ildə bu adanı işğal edib və öz ərazisinə qatıb. Həmin gündən Korsikalılar yenidən öz dövlətlərini yaratmaq uğrunda mübarizə aparırlar. Və onların mübarizəsini separatizm hesab edən rəsmi Paris Korsikalıların milliyyətini belə pasportlarda fransız yazmaqla unutdurmağa çalışır. Maraqlıdır ki, rəsmi Paris Korsikaya hətta avtonomiya belə verməyə razılaşmır. Bunu tələb edən yerli qurumlar isə separatçı və terrorçu elan edir. Bu istiqamətdə fəaliyyət göstərən təşkilatların təmsilçiləri Fransa polisi və kəşfiyyatı tərəfindən təqib və təhdid olunurlar. Onların sırasında ən fəal olan şəxsləri həbsə atırlar və müxtəlif sui-qəsdlər təşkil edərək qətli yetirirlər. Bütün bunlara baxmayaraq, Korsika Fransanın ərazi bütövlüyü üçün real təhdid olaraq qalmaqdadır. Rəsmin Paris bu problemi sonuna qədər həll etməyə nail ola bilmir. Korsikalılar uzun müddət silahlı mübarizəyə üstünlük veriblər. Ancaq 2000-ci illərin əvvəllərində rəsmi Paris bu silahlı mübarizəni zərərsizləşdirmək üçün nəhayət ki, bəzi güzəştlərə getməli olub. Yəni, Korsikalılara siyasi fəaliyyət və ölkə parlamentində təmsilçilik hüquqlarının veriləcəyi vəd olunub. Və Korsikalılar bu vədləri qəbul ediblər. Halbuki rəsmi Paris hələ də Korsikalılara verdiyi vədləri yerinə yetirməyib. Belə anlaşılır ki, Fransa hökuməti onların ölkə parlamentində təmsil olunmasını istəmir, bundan çəkinir. Və silahlı mübarizədən imtina etmiş Korsikalılara qarşı yenə də təqibləri ön plana keçirib. Bir müddət öncə isə rəsmi Parisin vədlərini əməl etməməsindən narazı qalan Korsika Milli Azadlıq Cəbhəsi adanın Fransadan ayrılması uğrunda silahlı mübarizəyə başlayacağını elan edib. Amerikalı politoloq Andrew Korupko bunu Fransa üçün olduqca ciddi problemin başlanğıcı kimi dəyərləndirir. Onun fikrincə, rəsmi Paris Korsika Milli Azadlıq Cəbhəsinin bəyanatına mütləq əsəbi reaksiya verəcək. Rəsmi Paris Fransa ərazisində separatizm fəaliyyətinə və istənilən silahlı qruplaşmanın yaradılmasına qəzəbli reaksiya verir. Təbii ki, Fransanın ərazi bütövlüyü baxımından rəsmi Parisin mövqeyi müəyyən mənada başa düşüləndir. Ancaq rəsmi Paris eyni mövqedə ardıcıllığı qorumağa da borcludur. Yəni separatizm fəaliyyəti Fransaya qarşı olanda rəsmi Paris dərhal onu boğmağa çalışır. Başqa dövlətlərə xüsusilə də Azərbaycan və Türkiyəyə qarşı yönəlmiş olandasa rəsmi Paris separatizm fəaliyyətini məmnuniyyətlə dəstəkləyir. Bir müddət öncə Türkiyə kəşfiyyatı Fransa şirkətlərinin separatçı terrorçu PKK-ya maliyyə yardımı etməsi barədə sənədləri ictimailəşdirdi. Rəsmi Paris isə həmin şirkətlərlə bağlı hələ də hüquqi addımlar atmayıb. Daha sonra məlum oldu ki, Fransa şirkətlərinin PKK-ya maliyyə dəstəyinin təmin olunmasında bu ölkənin xüsusi xidmət servisləri də iştirak edib. Yəni, Fransa dövlətinin PKK-ya dəstək məsələsinin içərisində olduğu artıq sübut olunub.
Bütün bunları nəzərə aldıqda Fransanın erməni separatizmi və terörizmini dəstək verməsi də Azərbaycana qarşı atılan addımlar kimi dəyərləndirilə bilər. Rəsmi Paris Fransa ərazisində separatizmə qarşı sərt reaksiya verir. Ancaq Azərbaycanın Qarabağ bölgəsində erməni separatizmini dəstəkləyir, onu gücləndirməyə çalışır. Hətta erməni separatçı terrorçularına status verilməsində israr edir. Ona görə də rəsmi Paris Karski problemini qətiyyən nəzərdən qaçırtmamalıdır. Əgər rəsmi Paris separatçılara status verilməsində israrçıdırsa, bunu elə Fransa ərazisində edə bilər. Yəni Fransa Karski adasına xüsusi status verməklə separatizmi dəstəkləmək ehtirasını söndürmək imkanına malikdir. Üstəlik Karsikalılar ilə status mövzusunu müzakirə etmək üçün hazır beynəlxalq qurum da var. Bundan sonra Minsk qrupunun həmsədrləri məhz bu məsələ ilə məşğul ola bilərlər. Çünki Minsk qrupu həmsədrlərinin daha Cənubi Qafqazda görəcəkləri bir iş qalmayıb. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdiyi üçün rəsmi Bakı həmsədrlərlə hər hansı mövzuda müzakirələrə ehtiyac duymur. Beləliklə başqalarına quyu qazan Fransa indi həmin quyuya elə özü düşmək üzrədir. Cənubi Qafqazda erməni separatizmi ilə oynayan rəsmi Paris Fransada Karski problemi ilə üzləşib. Fransanın bu problemi necə həll edəcəyi isə yaxın gələcəkdə aydınlaşmağa başlayacaq. Elçin Xalidbəyli, siyasi ekspert. Yoruskafan yolunun Azərbaycan sərhədləri daxilindən keçən hissəsində saxlanılan avtobusa bağlı daha bir maraqlı məqam ortaya çıxıb. Axar az xəbər verir ki, Qarabağdakı Rus sülh məramlıları məsuliyyət zonasına yerləşdirilən ermənilərin yeniyetmələrdən ibarət futbol komandasının mikroavtobusunu saxlayan Azərbaycan polisi maşının üzərindəki separatçıların əski parçasını süngü ilə silib. Daha sonra isə Azərbaycan polisi yeniyetmələrin beynini zəhərləyən erməni təbliğatına qarşı çağırış edib və erməni yeniyetmələrə deyib. Siz bilməlisiniz ki, Dağlıq Qarabağ artıq yoxdur. Qarabağ Azərbaycandır. Siz başa düşdünüz məni. Hadisə ilə bağlı erməni mediasına danışan Gorus rayonunun vitse-meri Karin Köçəryan mikroavtobusun Xankəndidən gəldiyini, yoxa Xankəndiyə getdiyini bilmədiyini deyib. Ukraynada erməni diasporuna qarşı sanksiyaların tətbiq edilməsi tələb olunur. Konkret az xarici mediaya istinadən xəbər verir ki, Ukrayna prezidentinin rəsmi saytında sentyabrın 14-dən etibarən petisiya açılıb. Belə ki, BMT Baş Assambleyasında Rusiyanın maraqlarını dəstəkləmək üçün Ukrayna əleyhinə mütəmadi səs verən Belarus və Ermənistan da daxil olmaqla bir sıra ölkələrə qarşı sanksiyaların tətbiqinə çağırışlar edilir. Ermənistana qarşı petisiyanın təşəbbüskarlarından biri də Ukrayna Təhlükəsizlik Araşdırmaları İnstitutunun mütəxəssisi Aleksandr Kovalenkodur. Qeyd etmək istəyirəm ki, məhz Ukraynadakı diasporunun maliyyəsi hesabına Ermənistan öz büdcə gəlirlərini əhəmiyyətli şəkildə artırır. Belarusiyanın isə Ukrayna ilə yalnız ticarət balansı müsbətdir. Amma bu ölkələr Rusiyaya israrla dəstək verməyə davam edirlər deyə Kovalenko vurğulayıb.